Kremlin təlxəyi Satanovski Azərbaycana qarşı absurd ittihamlarla çıxış edir. Adamın soyadının kökünü, əsasını təşkil edən şeytan ibadəsinin özü elə çox şey deyir. Belə ki, Rusiya Yaxın Şərq İnstitutunun prezidenti ermənipərəst Yevgeni Satanovski Azərbaycanlı ekologların, qeyri-hökumət təşkilatları və ictimaiyyət nümayəndələrinin dinç aksiya olmadığını özünə məxsus şəkildə əsaslandırmağa çalışır. Maraqlıdır ki, 30 ilə yaxın Azərbaycan torpaqlarının işğal altında qalmasını, münaqişənin necə deyərlər bu 30 ildə dondurulmasını doğru sayan bu məxluq Azərbaycanın haqlı, ədalətli, azadlıq müharibəsini, torpaqlarını işğaldan azad edilməsini heç cür həzm edə bilmir. Adam bununla da kifayətlənmir. Ermənilərin olmayan tarixinin qədimliyindən, saxta soyqırımdan, bəlağətlə gözləri axa-axa danışır. Azərbaycanın qələbəsini pir qələbəsi adlandıran bu şeytan soyadlı məxluq, ağzı burnunu əyə-əyə dodaqlarından süzülən hər ifadəni sanki xalqımıza qarşı bir nifrətə bəliyib ağzından düşür. Ermənidən daha artıq erməni olmağa çalışan bu məxluq, erməni yalanlarını özünə məxsus şəkildə kinlə, qəzəblə, nifrətlə ağzı köpüşlənə-köpüşlənə təkrarlayır. Eko aksiya iştirakçılarının bəzilərinin bozqurd işarəsi göstərməsini isə bu şeytan soyadlı məxluq onları faktiki nasist təşkilatının üzvləri kimi xarakterizə edir. Maraqlıdır ki, erməni sevdalısı Satanovski, Nəcməddin Sadıqov və onun kimi satqınların Azərbaycan ordusunun rəhbərliyindən uzaqlaşdırılmasını qəzəblə və təəssüflə qarşılayır ki, elə buradaca xoruzun quyruğu görünür. Necə deyərlər, xain xoflu olar. Bu təlxək Azərbaycan-Türkiyə qardaşlığına da dil uzatmaqdan çəkinmir. Onun cəfəngiyatlarla dolu boşboğazlığını izləyicilərə sözbəsöz çatdırmaq fikrindən uzaq. Lakin bir şey gün kimi aydındır ki, Satanovski və onun kimilər Azərbaycan dövlətinin və xalqının düşmənidir. Bunu heç o özü də gizlətmədən açıq şəkildə dilə gətirir. Siz mənim düşmənimsiniz. Bəli, biz sizin kimilərinin düşmənçiliyini çoxdan bilirik. Və əgər bu düşmənçilik bütöv bir xalqa qarşıdırsa, bu heç də Rusiyanın xeyrinə atılan adım deyil. Bütün bunlar Rusiyanın nəinki dostlarının sayını artırmır, əksinə ona düşmən qazandırır.